Salam, hər vaxtınız xeyir. Bu videoda Azərişir Açıq Səhmdar Cəmiyyətinin smart kart sayğacı olan abunəçilərinin evdən çıxmadan kart balansını necə artıra biləcəyi haqqında danışacağım. Bu istiqamətdə işlər yekunlaşıb, bütün texniki məsələlər həll olunub. Olmalı bu yenilik bir neçə il bundan öncə vətəndaşların istifadəsinə verilmişdir. Lakin mən yenə də bu videonu çəkmək ehtiyacı duydum. Böyük ehtimal hələ bilməyənlərdə mövcuddur. Ölkənin kommunal sektorunu ilk dəfə Azərişir Açıq Səhmdar Cəmiyyəti belə bir innovativ yeniliyə imza atdı. Azərişir mobil əlavəsi istifadəçiləri smart kart balanslarını evdən çıxmadan smartfonları vasitəsilə artıra biləcəklər. Mobil uygulamanı Play Market'lerden rahatlıkla elde edebilirsiniz. Bunun için Play Market'te Azərişir açar sözünü yazmakla aktarış verirsiniz ve tətbiqi yüklüyorsunuz. İlkin mərhələdə istifadəçi smartfona qoşulan kart oxuyucunu elde etməlidir ki, smart kartının balansını evdən çıxmadan artıra bilsin. Smartfona qoşulan kart oxuyucunu elde edərkən başlıq hissəsində fikir verin. Telefonunuza uyğun olsun. Type-C formaları var, USB formaları var. İstifadəçi çox rahat olmaqla yanaşı, heç bir əlavə proqram açmadan kart oxuyucu smartfona qoşulur. Azərişir mobil tətbiqi açılır və smart kart oxuyucuya daxil edilərək menudakı oxu düyməsi sıxılaraq kart məlumatları oxunur. Daha sonra altdakı səkmədən məbləğ daxil edilir və ödə düyməsi sıxılır. Açılan pəncərədə ödəniş kartı məlumatları daxil edilir və OK düyməsi sıxılır. Bir neçə saniyə ərzində ödənilən məbləğ smart karta yazılır. Smart kartınızı sayğıca daxil etməklə balansınızı artırmış olursunuz. Bu avadanlıqlar 300 mindən çox abunəçinin işini asanlaşdıracaq. Hazırda Azərişir Açıq Səhmdar Cəmiyyətinin 550 minə yaxın smart kart tipli sayğıcı olan abunəçisi var. Həmin abunəçilərin istifadəsində olan smart kartlar iki cürdür. Ağ rəngdə olan bu kartlar və görünüşü bu formada olan kartlar. Hazırda yalnız onlardan bir qrup bunu istifadə edə biləcək. Yəni kimdə ki ağ kartlardan bu formada olan kartlardan var və bu sayğıcılar mövcuddursa, hal-hazırda gördüyünüz bu formadakı sayğıcılar mövcuddursa, yalnız onlar istifadə edə biləcək. Bu isə təxminən 300 mindən bir qədər artıq abunəçi deməkdir. Qarşıdakı günlərdə isə digər növ smart kart sayğıcılarında da bunu istifadə etmək mümkün olacaq. Təkrar olaraq onu qeyd edim ki, Azərişir Açıq Səhmdar Cəmiyyətinin mobil əlavəsinə edilən yenilikdən sonra smart kart reader cihazını telefonla qoşmaqla ödəniş etmək olur. Hazırda smart kart readerlərdən təxminən 3000 ədəd gətirilib, onların qiyməti 20-25 manat civarında olacaq. Abunəçilər bu cihazları Asan Kommunal və Asan Xidmət mərkəzlərindən əldə edə biləcəklər. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, salamat qalın.